Azərbaycanın ən iri yerli investisiya şirkətlərindən biri olan Sinerji Qrup Açıq Səhmdar Cəmiyyəti 2010-cu ildə təsis olunub. Davamlı gələcəyə doğru addımlayan Sinerji Qrup sənaye, tikinti, informasiya kommunikasiya texnologiyaları, kənd təsərrüfatı, otelçilik, təhsil sahələri üzrə 28 şirkətdən ibarətdir. Qrupa daxil olan şirkətlərin böyük əksəriyyəti Bakıdan kənarda yerləşir. Bu isə regionların sosial-iqtisadi inkişafına öz töhfəsini verməkdədir. Sinerji Qrup inşaat sənayesində Qafqazın innovativ lideri olan AAC şirkətinin və Renaissance Construction Azərbaycan şirkətlərinin təsisçisidir. Siyazəndə üzümlüklər və Caspian Coast Winery and Vineyard şərab zavodu, Navranda Caspian Sea Resort oteli, Şəmkir rayonunda Holland qızılgül sortlarını yetişdirən Az Agro istixanaları, Westgate alışveriş cərgəsi, Excelsior Hotel Şəmkir, Zəka Gənclər Mərkəzi, Şəmkir Şəhər Parkı kimi layihələri ilə regionların sosial-iqtisadi inkişafına töhfə verməkdədir. Bu ilin sonunda Şəmkir rayonunda ZM Texnologiyalar Parkının açılışı gözlənilir. Qrup Sinerji Baku Cycling Azərbaycanın ilk peşəkar velosiped komandasını maliyyələşdirir. Şəmkir Chess 2014 Beynəlxalq Şahmat Turnirini uğurla həyata keçirib və təhsilin, idmanın inkişafına töhfə verməyə davam edir.